Keçən günə gün çatmaz, görən sabahda nə var? Sənin boyun uzundur, bax gör, uzaqda nə var? Bu sətirlər Ramiz Rövşənə aiddir, qonağım haqqında yazıb. Qonağım isə xalq artisti Ramiz Həsənoğludur. Ramiz mənim, xoş gördük sizi. Xoş gördük. Necəsiz? Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Neçənci ildə yazılıb bu şeir? Hatırlayırsınız? Hatırlayıram. 26 il əvvəl. 26 il əvvəl. 50 yaşıma yazmışdı, deməli... Ramiz Rövşən və Cavanşir Quliyev də ona mahnı bəstələmişdi. Və o mahnı da deməli yubiley günlərində səsləndi, efirə getdi. O vaxt film çəkmişdilər. Yəni, qaytardınız məni geri. Bu sətirləri oxuyan dostlarınız hər dəfə sual ünvanlayıblar. Həmin sualı mən də sizə verəcəm. Sadəcə olaraq artıq 26 il keçib. Sabahda nə var? Uzaqları görə bilirsinizmi bugün? Sabahda yaşa dolursan, yani biyografiyan zenginleşir. Eğer sen sənətlə məşğul olursansa, deməli sənin elədiklərin sayı çoxalır. Yani sabahda perspektiv var. Baş tutan ve baş tutmayan eyni zamanda işler var. Yani onu da nəzərə alaq. Yani bütün düşündüklərin hayata keçmir ki. Yani o ideal variant heç vaxt olmur. Ama o düşündüklerinin bir hissesi hayata geçende ve o senin dünya hakkında, senet hakkında düşünceleri ekseliyende elbette ki hoş baksın. Ümit ölmür. Ümit hiç vakti ölmemeli. Ne kadar ki nefes gelir gelir, hayat var. Düşünmeyen insan ümumiyyətlə hiçbir iş görebilmez. Yani düşünce olan yerde iş olur, öyle değil. Bəli. Ona göre derinden düşünen insan da əlaxsus bu eğer sənət adamdırsa, görəcəyi iş hakkında düşünürsə, o adam əksinə xoşbaxt adamdır. Xoşbaxtlığın içində olanda varmırsan ona ki, nə dərəcədən sən xoşbaxtsan. Sadəcə orqanik yaşayırsan da, sonradan illər keçir, valideynlər artıq həyatda olmayanda, bütün o nüanslar gəlir durur gözünün qabağında. Fikirləşirsən ki, gərək mən daha diqqətli olaydım atama, anama. Nə bilim, indi, bəlkə indi biz uşaqlarımızdan onu gözləyirik. Rejissorun uğuru iki şeylə müəyyənləşir. Seçdiyi əsərinin bir də ki, təyin elədiyi aktorla. Ta ki, əsər güclüdürsə, amma seçdiyin aktorlar yerində deyilsə, deməli, sənin uğurun sual altında ola bilər. Və siz böyük hərflərlə, mən yaşadım, deyə bilirsinizmi? Mən o barədə düşünmürəm. Deyirsiniz ki, dərindən düşünmək insana dərd gətirir. O zaman, siz dərin düşünən insansınız. Bilmirəm, onu mən hansı hal üçün demişdim Aha. onu. Amma mənə gəlir ki, düşünməyən insan Bəli. Ümumiyyətlə heç bir iş görə bilməz. Yəni, düşüncə olan yerdə iş olur da, elə deyil. Bəli. Ona görə dərindən düşünən insan da, əlaxsus bu, əgər sənət adamdırsa, əgər bu sənəti haqqında düşünürsə, görəcəyi iş haqqında düşünürsə, o adam əksinə xoşbaxt adamdır. Ve onu hayata geçirebilirse. Bugün məişət problemlerini özlerine dərd edən insanlar çoxdur. Bax, qatışdırırlar o problemle dərdi. Necə yaşamaq lazımdır bu hayatı? Problemsiz insan yoxdur, Ramiz müəllim. Elbette yoxdur. Məşhur Fransız siyasetçisi Charles de Gaulle'un bir güzel ifadesi var. Deyir, problemleri həll eləməyə lazım deyir. Onlarla yaşamaq lazımdır. Çünkü problemler heç vaxt qutarmır axı. Problem keyfiyyətini dəyişir. Bir problem heç vaxt həll olunmur. O sadəcə estafetlə başqa problemə çevrilir. Aha, haqlısınız. Evet. Rəzən, əfslər olsun ki, zamanı geri qaytarmaq olmur deyirsiniz. Sizin kimi bir insan zamanı geri qaytarıb nə etmək istəyir ki? Yəni etdiyinizi zaten etmişsiniz. Bilirsiniz necədir? Mənim çalışdığım sahə elədir ki, bu filmdir, tamaşadır, Bəli. Kinodur. Orada zamanı geri qaytarmaq olur. Gördüyün işləri Yani kaseti rəftən götürüp koyabilirsen, bakabilirsen. Bir de geriye çevirsen, yani, bakarsan. Elbette yani. Hiç zaman, olur ki. Ama sadece Buyurun. Fiziki o dövrü kaytarabilmişsen. Yani hayalen o zamana gidebilirsen ve senin gördüğün işler veyahut da ki ne varsa hansısa sevdiğin bir tamaşa, film, kiminse kuruluşunda ona döne döne kaydanda seni o illere aparır, o yaşıma aparır. Ama maddi taraftan aparmır, ruhen aparır. Bəli. Bax, sizin... Bu mənada zamanı qaytarmaq demək olar ki, olur. Olur.
Sizin bir fikriniz var ki, deyirsiniz, Anar'ın əsərlərini 7 il öncə söylədiyiniz fikirdir. Anar'ın əsərlərini yenidən oxudum. Bakı haqqında gözəl bir serial çəkmək olardı. Orada təkcə Bakı deyil. Yəni, Anar'ın əsərləri haqqında bir nəfər, bir tənqidçi gözəl bir sözü var idi. O deyirdi ki, Anar'ın bir əsərindən o bir əsərinə qapı açılır. Yəni, Anar'ın xüsusilə tutaq ki, onun prozasından söz gedirsə, Ağ Limanı, Macalı, Dante'nin yubileyi, deməli, gün keçdi, onun hekayenin adı adı, deyir, Gürcü familiyasıdır. O əsərlərin personajları elə bir ki, böyük bir kvartalın içində bir-birini tanıya-tanıya yaşayırlar. Bəli. 10 ilə yaxındır mənim beynimdə belə bir ideya var və onu mən çox istərdim nə vaxtsa həyata keçirim, ömür vəfa eləsə. Anar'ın o prozası çox gözəl serial mövzusudur, ciddi serial mövzusu. Bu birisi serialları qeyri-ciddi hesab eləmirəm. Amma mən hesab edirəm ki, yəni 60-cı, 70-ci illərin reallıqlarını, o həyatı, o dönəmi ən gözəl əks eləyən müəllifdir, Anar. Rəhmət müəllim, şansa inanırsınız? Ümumiyyətlə, özünüzü şanslı insan hesab edirsinizmi? Çünki sizin ətrafınızda olan insanlar sizi şanslı insan hesab ediblər. Bəs çəkdiyiniz əziyyətlər? Yəni, əslində o filmləri yaratmaq üçün, teletamaşaları yaratmaq üçün çox əziyyət çəkmişsiniz. Yəni, əziyyətsiz heç nə yoxdur. İş başa gəlmir, yəni, nə başa gəlmir. Əlbəttə, şanslı insanam. Şanslısınız. Heç şübhəsiz. Yəni, insan, necə deyir, valideynlərini seçmir. Bəli. Amma sənətini, peşəsini seçir və mənim valideynlərim mənə kömək elədi öz sənətimi, peşəmi seçməyə. Çünki onlar bu sənətdə çalışırlar uzun müddət. Həyatlarını bu sənətə həsirləyiblər və mən də bu sənətə gəlmişəm və peşman deyiləm. Çox çətindir gündəlik qayğıların əziyyətin içində özünü itirməmək, ləyaqəti qorumaq, intriqalardan uzaq olmaq sizin fikrinizdir. Hər zaman aktualdır, hər dönəmdə, hər yaşda bu aktualdır. Bu cəmiyyətdir, münasibətlərdir, kimsə kimi ilə yola gedir ki, yola getmir, kiminsə sözü kiminsə boğazından keçir, keçmir. İş sözdən keçir. Söz də həmişə üz-üzə, üst-üstə gəlmir. Yəni, sözləri çəpdişən adamlar olur. Xüsusilə bu yaradıcılıqla məşğul olan adamların. Burada bu yaradıcılıqla məşğul olan adamların içində ən çətin ola bilsin ki, vəzifə rejissorun boynuna düşür. Çünki o rejissor öz peşəsi ilə, öz sənəti ilə bir neçə peşələri özündə birləşdirir və təsəvvür edin ki, düzdür, bu bizdə deyil, Qollivudda, yəni bunu hesablayıblar. Təsəvvür edin ki, Qollivudda bir filmin ortaya çıxması üçün 92 peşə çalışır. Bütün o peşələri saysaq, senari müəllifindən tutsaq, fəhləyəcən. 92 peşə. Və bütün bu 92 peşənin hamısının, deməli, yola verən bir nəfər var, rejissor. Quruluşçu rejissor. Rejissor komandası. Bu mənada əlbəttə ki, rejissorun boynuna çox böyük məsuliyyət düşür və bəzən bir-biri ilə uzlaşmayan adamları bir yerə, bir məxrəcə gətirmək asan deyil rejissor üçün. Rəmiz müəllim, tələbəlik illərindən gündəlik yazırsınız və 90-cı illərdə sustu sanki, gündəlik dayandı, bir suskunluq yarandı. Eyni zamanda yaradıcılığınızda da bir suskunluq yarandı. Yanılıram, yoxsa yox? Yox, mən deməzdim. Deməzdim. Əksinə. 92-ci ildə gündəliklər dayandı. Dayandı. O, bilirsiniz necə, yəni o daxili bir tələbatdan ileri gələn bir şeydi. 90-cı illərin əvvəllərində əksinə biz sabahı yaratdıq, sabah yaradıcılıq studiyasını. Bəli. O vaxtı yarandı. Sadəcə gündəliklərə vaxt çatmırdı. Yəni, gecə gündüz işləyirdik. Təsəvvür edin ki, sabah yaranan ildən təxminən davamlı şəkildə bir 3 il, 4 il hər ay premiyera gedirdi. Hər ay film. Müxtəlif adamların rəyincə, fikrincə, yəni ki, mənim çəkdiklərim işləri göz qabağına gətirəndə, yəni ki, ən yuxarısını onlar hesab edirlər, aç hərflər, bir də ki, nigarancılıq, Fatihlərin divanı. Bunlar 90-cı illərdən sonra yəni, ortaya gəlib çıxıb. Ondan əvvəl oradan buradan olub, ondan əvvəl evləri köndələn yer olub, bəli. Ondan əvvəl yaşlı yerli adam olub. Ötən ilin son gecəsi. Ötən ilin son gecəsi elə bir ki, belə deyək də, yəni o janr etibarilə film estetikasına
yaxın olabilen onun istehsalı da o cürə yaxın olan bir iş idi ve mənim hiç yanımdan çıkmaz. Studiyanın həyətinde ötən ilin son gecəsi efirə gedəndən sonra səhərisi günü bir Sabir Aslanov adlı bir rejissor var idi. Teatrda vaxtıyla çalışmışdı ama televiziyada İctimai Siyasi Proqramlar redaksiyasının rejissoru idi. Mənə həyətdə gördü, saxladı, belə deyir, Ramiz, harada çəkmişdin o zadı, evin içini. Mən dedim, Sabir mənim, biz onu pavilyonda qurmuşduq. Ola bilməz. Deyirəm, valla. Yani ilk dəfə Azərbaycan televiziya məkanında 1978-ci ildi səhv eləmirəmsə, deməli, ötəninin son gecəsinin dekorlarını biz qurduq və kino pavilyonu estetikasına yaxın bir Rafael Əsədov qurmuşdu. Yaxın bir şəkildə qurulmuşdu. Ona görə hətta necə təcrübəli televiziyonçular da belə elə bilmişdilər ki, biz bunu haradasa evin içində çəkmişdik. Yəni, biz necədir? Yəni, televiziya axı sonradan yaranan bir sənət idi və televiziya özündə həm teatrı, həm kinonu birləşdirən bir sənət idi və onun deməli, istiqamətləri tam dəqiq hələ ortaya çıxmamışdı. Yəni, hansı istiqamətdə işlər görülməlidir. Və ümumiyyətlə, televiziyanın bədii proqramların retransliyasiyasında əsas rolu ondan ibarət idi ki, teatrlarda tamaşalar çəkilirdi, PTS qurulurdu, o tamaşaları deməli, biz ötürürdük televiziya tamaşaçılarına. Sonradan artıq, yəni bu televiziyada bu peşəkar kadrlar, rejissor kadrları yarandıqca, mən onların içində öz müəllimlərinin adını çəkməliyəm, Rauf Kazimovski, Arif Babayev, Kamil Rüstəmbəyov, Ağali Dadaşov. Bax, bunlar bizim ustadlarımız idi və bunlar o estetikanı yavaş-yavaş yiyələndilər. Heç təsadüfi deyil ki, tutaq ki, o rejissorların içində Kamil Rüstəmbəyov, Arif Babayev sonradan kinoya getdilər. Yəni, kinonun məşhur rejissorları oldular. Arif Babayev gün keçdiyini çəkdi, Uşağlığın son gecəsini çəkdi, Kamil Rüstəmbəyov Qarlı Aşırımı çəkdi və s. və ilaxıd. Mən demək istəyirəm ki, yəni, Azərbaycan televiziyası kifayət qədər öz tövbəsini rejissura sahəsində vermişdi. Mənim ustadlarımın taleyləri, biografiyaları bundan xəbər verir. Ötən ilin son gecəsindən danışdınız. Ötən ilin son gecəsi sizə ananızı xatırladır. Və gündəliyinizdə də bu haqda yazmışsınız ki, yeni il gecələri o anaları tək qoyub evdə getdiyimiz anlar da olub. Çox mu olub bu anlar sizdəki yeni il gecələri ananız tək qalıb evdə və bugün gənclik valideynlərin yanında olur mu o yeni il gecələrində? Zaman durmadan inkişafdadır, irəlidədir, münasibətlər, həyat davam etməkdədir. Yəni ki, dünən o dəbdə olan ailə münasibətləri bugün tamam başqa rakursdan baxılır, edir filan. Mən öz gəncliyimə, öz uşaqlığıma qayıdıram, gəlirəm və indi artıq düşünürəm ki, yəni mənim ən xoşbaxt anlarım təbii ki, ailəmizin içində anamın, atamın yanında olub. Yəni, ta o evdən çıxıb gedənəcən, evlənməyənəcən. Yəni, bax, bu şəkildə olub. Amma xoşbaxtlığın içində olanda adam özünü yəni ki, varmırsan ona ki, nə dərəcədən sən xoşbaxtsan. Sadəcə, orqanik yaşayırsan da. Sonradan illər keçir, valideynlər artıq həyatda olmayanda bütün o nüanslar gəlir durur gözünün qabağında və təbii ki fikirləşirsən ki, gərək mən daha diqqətli olaydım atama, anama. Nə bilim, bəlkə indi biz uşaqlarımızdan onu gözləyirik. Ətay xanımın sizə bir sözü var idi. Xatırlayırsınız o cümləni? Aktyorlarla bağlı? Yox, sizin iş qrafikinizlə bağlı. Yox, xatırladım. Avala, mən bir də səni dünyaya gətirməyəcəm. Hə, belə bir cümlə işlədirdi siz. Deyərdi onu, çünki o görürdü ki, gərgin işləyirəm. Ona görə belə də yəni, fikirləşirdi ki, özümü qoru o mənasında. Mən səni bir də dünyaya gətirməyəcəm filan. Yəni... Ətəyə xanımın mənə çoxlu məsləhətləri olurdu. Yəni, mənim bu sənətlə bağlı bizim hər zaman söhbətlərimiz olurdu və mənim elə sənət müəllimlərindən biri bəlkə də birincisi valideynlərim idi. Bəli. Onlar ikisi də sənət adamları idi. Həmişə yadımdadır, qulağımda sırğa eləmişdim onun. Mənə deyərdi ki, çalış yaxşı aktyorla işlə, zəif aktyorla işləmə. Söhbət
təcrübəsiz aktyordan getmir. Yaxşı aktyor təcrübəsiz ola bilər. Zəif aktyordan söhbət gedir. Ona görə deyir ki, aktyorları seçəndə diqqətli ol, fikir ver. Bu sənin uğurun əsas meyyarıdır. Onu da düz deyir. Çünki rejissorun uğuru iki şeylə müəyyənləşir. Seçdiyi əsərinin bir də ki, təyin elədiyi aktyorla. Əgər əsər güclüdürsə, amma seçdiyin aktyorlar yerində deyilsə, deməli, sənin uğurun sual altında ola bilər. Rəniz müəllim, kimlər gəldi, kimlər getdi bu dünyadan? Çok görün, biz kimləri itirdik və siz necə insanları itirdiniz? Bir yandan boşalır, bir yandan dolur da. Yəni, əlbəttə, əziz adamlar, amma yerinə gəlir əziz adamlar itirdikcə, o itki elə bil ki, sənin özünün içindən, canından gedir. Çünki onlar sənin həyatımın bir parçasıdır. Sən onlarla bir yerdə iş görmüşsən. Bəli. Tanıdığın adamlardan söhbət gedir. Mən, yəni, böyük aktyorlarımız var, onlarla işləmişəm. Mən indi ola bilsin ki, hamısının adını çəkməyəcəm burada, amma tutaq ki, Fuad Poladov kimi aktyorla işləmişəm, Yaşar Nuri kimi aktyorla işləmişəm, Bəstəkarlar Emin Sabitoğlu ilə işləmişəm. Yəni, mənim üçün onlar çox əziz və əvəz olunmaz insanlar idi. Yenə təsəlli odur ki, onların tutaq ki, gördükləri işlər göz qabağındadır. Qalıb, xatırlanır, o filmlər gedir, o musiqilər səslənir. Yəni, onlar elə bir ki, varlıqlarını bir daha xatırladırlar. Öz deməli, əsərləri ilə, öz rolları ilə, öz həyatları ilə. Allah onlara rəhmət eləsin. Ümumiyyətlə, bugün aktyorlar varmı? O aktyorlar ki, kiminlə mən işləyərəm? Düşünürsünüz ki, bu aktyorlardan mən yaxşı bir teletamaşa yarada bilərim. Bilirsiniz, yəni, ola bilsin ki, bir az qulaqları vuran bir ifadə var, mən onu deyəcəm. Əvəz olunmaz İnsan aktör yoxdur, bəli. Təkrar olunmaz aktörlər var. Yaşar Nuri təkrar olunmazdı. Bəli. Amma, yəni, Allaha qurban olum, torpaq getirir də, yəni o istedadlar indinin özündə də gözəl aktörlər var və gənclər var, yetişir, gözəl gənclər var, bu təkcə aktörlərə aid deyil. Bu, başqa sənət adamlarına da aiddir, rəssamlara da, nə bilim, yəqin ki, bu dramaturji sahədə, yəni onlar cavanlar da var, ola bilsin ki, mən kimisə o qədər yaxşı tanımıram. Amma onlar var, onlar özləri haqqında yeri gələndə, vaxtı gələndə bəyan edəcəklər. Heç şübhəsiz ki, həyatdır. Rəmiz müəllim, bayaqları sizin ananızın fikrini səsləndirdim, dünyaya bir dəfə gəlirik fikrini. Doğrudan da bu dünyaya bir dəfə gəlirik və hər kəs də bu dünyanı bir dəfə tərk eləyir. Sadəcə olaraq hər kəs fərqli yaşayır. Və hər kəs də yaşaya bilirmi? Və siz böyük hərflərlə, mən yaşadım, deyə bilirsinizmi? Mən o barədə düşünmürəm. Ümumiyyətlə, quşdan soruşanda sən xoşbaxtsanmı, nə deyəcək? Uçuşsa deməli, xoşbaxtdır da. Eyni ilə insandan da, yəni, əgər mən tutaq ki, sevdiyim işlə məşğul olaramsa, deməli, xoşbaxtım. O işi görəndə mən o sualı özümə vermirəm. Çünki daha vacib işlər var. Amma necə yaşamağın da önəmi var, Rəmiz müəllim. Yaddaşlarda necə qalmaq da önəmlidir. Bayaqları siz bir fikriniz var idi o ləyaqətlə bağlı. İşləri görəndə o ləyaqəti qoruyub saxlamaq. Şübhəsiz. Kiminsə qarşısında baş əyməmək məqamları da var. Hər kəs, bax, bunu qoruyub saxlaya bilirmi bu həyatda? Bilirsiniz, reallıq var, gerçəklik var. Aha. O gerçəkliyin içində sənin, tutaq ki, barışmadığın şeylər var, məqamlar var. Bu, hər şeyə aid eləmək olar. Nə bilim, bu sənətlə də bağlı ola bilər, tutaq ki, ailə və yaxud da ki, məişət problemləri ilə bağlı ola bilər. Sən barışmırsan, amma bu reallıqlarla sən yaşamaq üçün hesablaşmalısın. Mən barışmaya bilərəm çox şeylərlə bu dünyada. Mən onlarla hesablaşmalıyam. Çünki mən sosiumda yaşayıram. Mənim peşəm, işim belədir ki, lap elə ailənin başçısı kimi. Düzdür, indi mənim ailə başçısı kimi mən tutaq ki, qızlarım, yəni hərəsinin öz ailəsi var. Dünyanın bir yerinə səpələnə bilər. Amma eyni zamanda, yəni ki, reallıqlarla sən üz-üzə gələndə o qədər şeylər var ki, sənin ürəyincə döyür. Sənə xoş gəlmir, amma bu deməkdir ki, sən üsyan edib onu, arxabı çevirib, onları dammayasan. Yox, adamlar var ki, sən məcbursan onlarla təmasda olmağa. O qədər də ola bilsin ki, bu sənə zövq vermir, amma tutaq ki, iş belə gətirib ki, sən məcbursan bu plaşyatqada, bu insanlarla təmasda olasan
ve münasibetlere göre ele kurasan ki ne o sana yük olsun ne sen ona yük olasın. Yani bir her birinin özünün öz mekanı var da, yani ki şahsi mekanı var. Sen gerek hissediyorsun ki sen ne derecede ki bu adamla ünsiyette olan da onun o mekanını pozmuşsan. Ve çalışırsan ki eli adamla ünsiyet kurarsan ki onlar da senin şahsi o auramı pozmasınlar. Benim fikrim budur. Biz o dövür daha çok düşünen tamaşaçı için çalışırdık. Şimdi vakt biraz başka yaklaşıp. Temp. Esas oldu ki temp. Test kadrolar değişmeliydi, neyinemeliydi, dinamik olmalıydı falan olmalıydı. Ama dinamika tekçe zahiri tezahür diyor, kadroların değişmeyi diyor. Saçlarınızın ağarma sebebini tapabildiniz ya yok? Biyoloji tarafından belli. Çünkü yaşa doldukça saçlar ağarır. Evleri köndelen yerde elçiliğe gelirler. Profesörle, alimle elçiliğe gelirler. Bugün aktualdı mı profesör alimle elçiliğe gitmek? Şimdi neveler için o, eğer o mesele olsa ben elçiliğe geçsem ben tabii ki aktarmayacağım profesör falan. Esas oldu ki bilersen hara gidersen, kiminle kohum olmak istiyorsan. Ama şimdi hiç alim profesör aktaran da yok da. Şimdi biraz çünkü profesör zaten sayan yok da. Verilişin sponsoru Halikarnas Hall'dur. Sizə özellikleri ilə seçilən Halikarnas Hall'u təqdim edirik. Bura toy şənlikləri, istənilən özel tədbirlər üçün əsl arzuladığınız məkandır. Göz oxşayan dizayn, fərqli işıq sistemi, səs akustikası qonaqların könlünü xoş, təəssüratlarını unudulmaz edəcək. Mətbəxdə hazırlanıb süfrəyə düzülən təamların dadı və dizaynı isə bütün bu özelliklerin daha bir təcəssümüdür. Peşəkar kollektiv əzimkarlığı ilə xidmətinizdədir. Halikarnas sevgidadır. Ramiz müəllim, saçlarınızın ağarma səbəbini tapa bildiniz ya yox? Biyoloji tərəfdən bəli, çünki yaşa doldukça saçlar ağarır. İki günə bir kitab oxuyan insanın. Vaxtıyla olub bəli. Çünki belə deyək də, yaradıcılıqda, o əsərləri yaradanda, teletamaşaları çəkəndə mütləq idi ki, əsərlə tanış olasınız. Zənginləşmək üçün, əsərlə təkcə tutaq ki, sən bir əsəri tutaq ki, qoyanda, axı sən o əsərin ətrafında olan materialları qaldırırsan. Bəli. Nə bilim, indi tutaq ki, lap belə indi misal da gətirirəm. Vaxtı ilə 80-ci illərin əvvəllərində mən Topal Teymuru çəkmişdim. Bəli. Və çox mürəkkəb bir əsər idi. O dövrlə, zadla, tarixi bir əsər idi. Dövrlə, kostyumla, xarakterlərlə bağlı olan bir əsərdir. Və mən xeyli ədəbiyyat oxumalı oldum. Və mənim yadımdadır ki, mənim əlimə bir əsər düşdü ki, tomdan ibarət idi. İki dalga əsərin adı. İki dalga. 1898-ci ildə Sankt-Peterburq şəhərində nəşr olunmuş bir kitabı idi. Onun da müəllifi Çerivanski adlı bir adam idi. Milliyyətcə bilmədim kimdir o, amma mənə gəlir ki, hər halda Rus deyildi. Və o, deməli, o şərq və qərb, deməli, bu iki dənə biri-biri ilə o qədər də hər zaman barışmayan və bir-biriyinə mübahisədə olan şərq və qərb haqqında deməli, öz fikirlərini yürüdürdü və onun fikrincə belə çıxırdı ki, Avropa, qərb, şərqə mədəniyyət gətirib. Şərq isə əksinə, o mədəniyyəti deməli, pozub, yəni gəlib o əraziləri zəbt edib, nə bilim, Teymur Ləngin, Çingiz xanın orduları ilə filan ilə, belə bir şovinist istiqamətdə yazılan bir əsərdir, amma mən o kitabı nəyə görə? O kitabı mənə cəmi iki günlük vermişdilər. Və o kitabdan mən xeyli informasiya topladım, deməli, o Teymur Ləng haqqında, o dövr haqqında, kostyum haqqında və oradan o kitabın içindən mən xeyli özüm üçün həm özümə, həm də ki, yaradıcı qrupa, rəssam azala o informasiyanı topladım və ötürə bildim. Görün necə işləmişsiniz, Ramiz müəllim. Ona görə də yəqin ki, indi bizim belə teletamaşalarımız, belə sizin çəkdiyiniz. Zəhmətlə görülməyən iş yoxdur axı. Yəni, o bugün zəhmətsiz iş diqqətə layiq deyil. Dəyərmi o zəhmətsiz işi görmək və 5 gündən sonra unudulub gedir?
Ama sizin yarattığınız eserler bugün de bakılır, sevile sevile izlenilir. Ben memnunum bundan ki yani indiyeceğim demeli marak varsa demeli heler gitmiyor bu iller. Niye o tamaşalar bugün çekilmir? Yakin her şey zamana bağlıdır da. Olabilsin ki o tamaşaların öz tamaşaçıları için çekilen bir dövriydi. Bugün yoktu o tamaşaçılar? Yoktu. Bugün ne izlenilir? Bugün biraz başka tamaşaçı yetişip. Kim başka yetiştirir tamaşaçını? Biz, o vakti ben deyim size. Hı hı, buyurun. Telemekan'da bir kanal var idi. ASTV. Ve ASTV'nin de demeli auditoriyası muhtelif tebegeler adamlarıydı. Muhtelif janrları seven var idi. Ve onlar ASTV neyi verirdiyse ona bakırdılar. Ve ASTV'nin de mesuliyeti bundan ileri gelirdi ki onlar bilirdiler ki bunların her birine onlara layık programlar hazırlanmalıydı. Daha sonra vakt geldi, geçti, zaman geçti, kanalların sayı çoğaldı, zövkler aşağı düştü, kitaplar okunmadı, elemedi, erzat medeniyet geldi, hakim oldu. O dövr yaranan filmlerin estetikası ve demeli tematikası olabilsin ki indiki tamaşaçı kütlenin tempine uygun değil. O kadar bakabilmirler. Çevrildiler o dövr kanalı. Yani meğer gelir ki biz o dövr daha çok düşünen tamaşaçı için çalışırdık. Şimdi vakt biraz başka yaklaşım. Temp. Esas odur ki temp. Test kadrlar değişmelidir, neyinemelidir, dinamik olmalıdır falan olmalıdır. Ama dinamika tekçe zahiri tezahür deyir, kadrların değişmeyi deyir. Dinamika olabilsin ki bir kadrın içinde yani hiçbir hareket olmasın ama iki aktörün birbirine bakışında o dinamikanı kameranın hareketiyle öyle dakik çattırma olar ki yani onu tutar ki 7-8 montaj frazalarıyla evvel edilmiş olmaz. Bugün ne izliyorsunuz özünüz? Ben çok seviyorum tabiat hakkında filmleri, hayvanlar hakkında filmleri. Yani hamı necim ben değil de. Bir de ki tabii ki sanatımla bağlı, gördüğüm işlerle bağlı. Yani kanalları izleyirim ve çalışırım. Tutak ki o kanallarda marak doğuran filmlere ve verilişlere bakım. Neye hevslenirsiniz? Vakt öyle bir biraz daha tez geçir. Vaktin tez geçmeyene hevslenirim. Genç olanda o vaktin geçmeyeni ümmetle hissedemirdin. Ama yaşa doldukça zaman uçur. 85. Bu korkulu bir şey değil. Yani danışacıyık, zamandan danışacıyık. Ama sizin 85. ilde söylediğiniz bir fikir var. Daha doğrusu gündelliğinize yazdığınız bir fikirdi. Deyirsiniz ki, hansısa məqsədlerden ötəri ləyaqətsiz insanlara boyun eğmək məcburiyyətində qalırsan. Ve bu 85. ilde söylenilib, bugünkü reallığı da əks etdirir. O zaman dünya hemen dünyadır mı? Hiç değişmedi mi? Dünya hemen dünyadır. Dünya değişmir. İnsanlar sadece yerini değişir de. Yani bir insanlar gelir, o birisiler gelir. Onların xilqəti, xisləti değişmir. Bilirik ki, üç kızınız var, üç kız övladınız var. Ümumiyyətlə, övladları necə tərbiyə etmək lazımdır? Hər hansı bir yol var mı bunun? Çünki bax, ən çox kimin üzərinə düşür məsuliyyət? Atanın, ananın. Necə tərbiyə edək övladlarımızı? Əlbəttə, evlatları böyütmək həm valideynlərin boyunda çox böyük məsuliyyət qoyur, amma o valideynlərini də özlərinin, yəni hər birinin xüsusiyyətləri var da. Tutaq ki, mən o uşaqların böyüməyini o qədər də hiss eləmədim. Çünki daha çox anaları ilə, nənələri ilə bir yerdə oldular. Mən çörək pulu qazanırdım. Onların məktəb paltarını falanını, yəni bax bu qayğıları. Problemləri həll. Təbii ki, əsasən biz yayda bir yerdə olurduq. Deməli, o tətil olanda məktəbdə biz də işdən deməli məzuniyyətə çıxanda onda bir yerdə bir ay təxminən bir yerdə olurduq. Onda əsl yəni ki bir ünsiyyət falan onlar hamısı yadda qalıb. Bizim bir hobbimiz var idi. 80-ci illərin əvvəllərindən ta 80-ci illərin sonlarınacan mən hər yay avtomobillə uşaqları mindirirdim maşına. Qabaqda yoldaşım otururdu. Və biz deməli o vaxt keçmiş SSR-in Avropa tərəfini səyahət edirdik. Biz gedib Tallinə çıxmışdıq. Sankt Peterburqa çıxmışdıq. Moskvada, Kiyevdə, Minskdə. Yəni bütün oraları gəzmişdik. Bu Şimali Qafqaz. Yani o ve uşaqlar deyirdiler ki
O vakti aklımıza gelmirdi ki fotoaparatla gezme. Yani hiç ne kalmayıp. Ancak hatirelerde bak bile yattaşlarda kalıp. Ama şekillerde hiç ne kalmayıp. Ama bugün hiç o şekiller de yoktu. Hamı telefonda çekir onu. Yani sethif o vakit telefonlar olsaydı onda hiç olmasa o telefonlarla yaşadardık da. Şimdi değge başı yani ki lazım oldu olmadı. Bir de görürsen ki hamı yani ya selfie çekir ya da ki. Yani gınamıram. Zaman, dövr yani bunu öz, tələb edir. Bunu tələb edir. Ve sonra. Bugün her nesle biraz daha baş lazımdı mı? Necə düşünürsünüz? Vaqif Səmədoğlu o əsəri ortaya qoyanda artıq cəmiyyətdə onun yarançılıq, onun narahatçılıq var idi. Çünki insanlar hərəsi yaxınlar, doğmalar, hərəsi bir tərəfə öz dərdinin, öz probleminin, öz işlərinin içində çəkilmişdi. Yəni o barədə idi iş. Elə bir ki, bəşəriyyət irəli getdikcə insanlar eyni zamanda bir-birindən ayrılırlar. Ayrılırlar. Hərə öz hücrəsinə çəkilir, öz içinə çəkilir. Yəni, əlbəttə insanları birləşdirən, insanları bir yerə yığan amillərdən biri də sənətdir. Sənətdir və sənət yəni, bu işdə öz rolunu, öz sözünü deməlidir. Necə vaxtı ilə Vaqif Səmədoğlu, yaşında eynəkli adamla o elə bir ki, gələcəyə bir mesaj göndərdi ki, ay insanlar bir yerdə olun, bir-birimizin qədrini, qiymətini bilin. Zaman gəlir, keçir. Bir-birimizə yaxın olun. Bax, bayaqları dediniz ki, xoşbəxtlik an məsələsidir də əslində. Xoşbəxt o anı tuta bildinsə, xoşbəxtsən. Biz niyə bugün o yanımızda olan, bir addımlığımızda olan xoşbəxtliyi hiss etmirik? İtirdikdən sonra onun qədrini bilməyə başlayırıq. Hər zaman belə olubmu? Bugün yo. Sanki daha çoxdur belə yo, bir hallar. Yox, yox, yox. O, ovqatdan asılı olan bir şeydir də. Yəni, necə tutaq ki, gəncləri görürsən, tutaq ki, mən baxıram, görürəm də, həyatdır da, yəni gənc oğlanla gənc gün necə xoşbaxtdılar. Yəni onların o sevgisini görəndə gözlərində, əllərini tutmağında, eləməyində, adam istər-istəməz, yəni ki, o ovqatı elə bil ki, ötürür içinə və o ovqat bayram kimi səninlə bir yerdə gəzir. Yox, mən hesab eləmirəm ki, yəni insanlar belə bir dəhşətli bir qorxu içində yaşamalıdır ki, vay ayaman, yəni ki, bu hara gedir bu dünya? Dünya öz işindədir. Dünya gedir və yeni nəsillər gəlir, insanlar yaşayır. Dünya üçün qorxmayın. Aha, siz bayaqları o gənc qızla oğlanın əl-ələ gəzməyini dediniz. Evləri köndələn yarda elçiliyə gedirlər. Professorla, alimlə elçiliyə gedirlər. Bugün aktualdır mı professor alimlə elçiliyə getmək? Vallahi mən indi nəvələr üçün əgər o məsələ olsa, mən elçiliyə getsəm, mən təbii ki, axtarmayacağım professor filan. Əsas odur ki, bilərsən hara gedirsən, kiminlə qohum olmaq istəyirsən. Yəni, əsas ondan ibarət və əsas cavanlar da onların niyyətləridir, xoşbaxt olmaqlarıdır. Yəni, o da bir, anarın o yazdığı o əsərin özü də, yəni, bir pamflet idi dövrədə, yəni ki, anarda ümumiyyətlə o, biraz Molla Nəsrəddin ruhundan irəli gələn o atmosfer çoxdur anarın o komediyalarında və anarın, deməli, Dante'nin yübileyi də məsəl üçün düzdür orada tragikomik situasiyalar var, amma tutaq ki, evləri göndərən yar, bu elə bir ki, Azərbaycan gerçəkliyində, bədii gerçəkliyində bir yeni bir söz idi. Amma indi ki, alim professor axtaran da yoxdur axı, ay Ramiz müəllim. İndi biraz çünki professor zadı sayan yoxdur. Məsələ o da əslində. Buraya bazar.com, o nadir bazar.com daha aktualdır. Aktualdır, bəli. Ramiz müəllim, bugün ailələr sevir, evlənir, belə deyək də, hətta o dövrdən fərqli olaraq, oğlan və qız özləri bir-birini tapırlar, sevirlər, evlənirlər və bir müddət keçir, bir çox ailələr boşanır. Bugün statistik məlumatlar da var ki, boşanmaların sayı artıb. Bax, burada səbəb nədir? Böyüklər də heç qatışmır bu məsələyə. Yəni, böyüklər ailə qurulandan sonra müdaxilə də etmir. Yəni, sanki böyüklər çəkilib bir qıraqda durub, yeni qurulan ailə öz belə deyək də, ailəsini qurub yaşamaq üçün mücadilə aparırlar və nəticədə yola getmirlər. Niyə yola getmir gənclərimiz? Niyə boşanırlar? Yəqin ki, gerçəklik yəqin, yəni mən bilmirəm, mən onların indiki yaşında olsaydım, o cavanların indiki, mən özümü necə aparardım, amma hər halda əgər bu baş verirsə,
bunun səbəblərini izah eləmək lazımdır. Mən bu barədə düşünməmişəm, amma bu mənə hiç şübhəsiz ki, qayğılandırır və çünki mənim də nəvələrim var. O, düz hələ mənim nəvələrim, yəni ailə qurmayıblar. İnşallah, yəni ki, ona doğru gedir, amma hər halda tələsmirlər ailə qurmağa. Yəni artıq mənim nəvələrimin içində elələri var ki, yəni olur, artıq mən tutaq ki, mənim böyük nəvəmin 30 yaşı var. Maşallah. Amma o hiç düşünmür o barədə. Ailə qurmaq bu məsuliyyətdir. O məsuliyyətin altına girmək istəmirlər. Amma o məsuliyyəti başa düşürlər. Kör-körənə gedirlər, o məsuliyyətin altına girirlər axı. Və sonradan peşiman olurlar. Və o ailəni pozurlar. Birisi necədir? Bizim bu, deməli, bu problemi biz sizinlə həll eləyə bilməyəcəyik. Bu reallıqdır, gerçəkliyin bir əksidir. Yəqin bunun deməli sosial şeyləri var, yəni səbəbləri var. Onları izah eləmək, onları gündəmə gətirib düşünmək, axtarıb tapmaq. Bu psixoloqların, alimlərin da ki, düşüncələrinə ehtiyacı var insanların. Valideynlərin üzərinə məsuliyyət düşmür mü bu işdə? Çox böyük tez məsuliyyət. Tez övladlarımı evləndirim, toy eləyim. Amma bəzən bir də görürsən ki, valideynlər tutaq ki, o necə deyərlər, uğursuz ailələr qurulur, o valideynlərin də rolları var orada. Bəli, yəni, o məcbur eləyirlər, amma bunlar əgər bir-birlərini qəbul eləmirlərsə, sevmirlərsə, bir il, iki il yaşayırlar və ondan sonra tutaq ki, ayrılıq məqamı gəlir çatır, o yəni yaxşı idir. Xoşbəxt olmayan ailədə xoşbəxt övlad böyütmək mümkündürmü? Məncə yox. Məncə yox. O zaman yəni, tam xoşbəxt, yəni xoşbəxt evlat nədir? Yəni ki, o atasının, anasının baxışlarının altında onlarla bir yerdə böyüyən bir adam olmalıdır. Yaşayan adam olmalıdır. Sizin atanızla ananız amma 51 il ailəli olublar. Bəli. Bax, niyə o ailələrdən indi yoxdur Əmiz müəllim? Yəqin ki, var, sadəcə onların sayı azdır. Çox azdır, sayı azdır. Yəni, mən əgər bilsəydim, deyərdim burada. 87-ci ildə atanız sizi tərk edib, Allah rəhmət eləsin, və qəflətən bir anın içində baş verib bu. Heç siz gəlib, deyəsən, çatmamısınız da, sizə zəng eləyiblər, yoxsa yolda qonşunuz sizi görüb, deyib ki, atanız dünyasını dəyişib. Kədərli anlarda mən istəməzdim onlara bir də qayıtmaq. Allah rəhmət eləsin. Ramiz müəllim, bu həyatda ən dəyərli olan nədir? Çox belə tavtologiya olsa da həyatın özü. Ən dəyərli olan, yəni sənin həyatda olmağın, sənin sevdiyin işlə məşğul olmağın, əgər əhatəndə yaxın doğma adamlar varsa, onlarla ünsiyyətdə olmağın, bəzən o sevdiyin adamların uzaqda olanda onların xiffətini çəkməyin. Bunlar hamısı xoşbaxtlıqdır. Ən bahalı olan nədir? Ən bahalı olan ünsiyyətdir yer üzündə. Ondan bahalı şey yoxdur. Pul nədir sizin üçün? Əl çirki. Doğrudan əl çirkidir. Bəs hamı sevir axı pulu. Pul olmasa yaşamaq olarmı, Ramiz müəllim? Körək bir dənə gedib almaq olmaz. Olmur. Əgər kommunizm anlayışı reallaşsaydı, onda yaşamaq olardı. Əlbəttə yox. Yəni, siz hər şeyin başında pul olmamalıdır. Əlbəttə. Yəni, insan, pulsuz da mümkün insan, deyil. İnsan yəni, öz münasibətlərini elə qurmalıdır. Və burada biraz taleyin də rolu var. Da. Yəni ki, adam var ki, daha gözəl, daha necə deyəli, firavan həyat yaşamağa layiqdir. Amma taliyi gətirməyib, nə bilim, xəstəsi var, nəyi var, çatdıra bilməyib filan, ehtiyacı var, müəyyən adamlara müraciət edib, bəziləri kömək eləyib, bəziləri kömək eləməyib filan, bu yan. Təbii ki, hər şeyin başında elə adamlar üçün puldur. Pul olanda adam, o axı fikirləşmirsən, yəni mənim pulum var və yoxdur. Pul olmayanda onun haqqında fikirləşirsən daha çox. Ona görə mən arzu edirəm ki, o adamlar o pul haqqında az fikirləşsinlər, amma həmişə pulları olsun. Amin, amin. Bizim müasir qadınların, sizin 76-cı ildə lent almışsınız da deyəsən, müasir qadınlar. Bizim qadınlar, bəli. Yəni Azərbaycan qadınları haqqında bir film idi. O mənim ilk işim idi. Bəli. Yəni bu telefilmdə kino lentinə çəkilən o ssenari müəllifi Elçin Əfəndiyev idi onun. Bəli. Bizim müasir qadınların 76-cı ildə sizin lenti aldığınız qadınlardan fərqi nədir? Arada 50 ilə yaxın vaxt keçib. 50 ildə
düşüncelerde çok şey değişip. Ama benim için benim alemimde bir Azerbaycan kadının timsalı, Azerbaycan kadının o güzellikleri değişmiyor. Ben nece düşünürdümse o vakti anamı görmüştüm, bacımı görmüştüm. Ben indi de kadınları o cür görmek istiyorum, anam kimi, bacım kimi. Yani her şey individualdı. Bəli. Yani biri bir cür düşünebilir, biri bir cür düşünebilir. Ben bile fikirleşirim ki en büyük değer aileyle bağlı olan değerlerdir. Yani meyle gelir ki insanlar elaksuz kadınlara aitse bu. Yani ki aile öyle bir megam ve mekandı ki orada çok şey hallolunur ve çok şey üze çıkır. Ben arzu ediyordum ki bizim yeni kurulan ailelerde yani kadınlar her zaman hoşbaxt olsunlar. Bir Azerbaycan kadın ümumiyyətlə bu hayattan ne istiyor ki? Çok şey mi istiyor? Hoşbaxt olmak istiyor. Evlat getirmek istiyor, evladı büyütmek istiyor. Kimden asılıdır kadının hoşbaxtlığı? İlk növbədə özündən. İlk növbədə özündən. Ne dərəcədə özü özünə o tələbkardırsa, o dərəcədə özünə hörmət qoyan kadınla başqaları da hörmət qoya bilər. Niyə biz ümumiyyətlə gözləyirik ki, kimsə gəlib bizi xoşbəxt edəcək, Ramiz müəllim? Yəni, bəkləntilərimiz çoxdur başqalarından. Niyə? O insan psixologiyasının yani xüsusiyyətləridir də. Yani o baxır, biraz mentallıqdan da irəli gəlir. Mentallıqdan irəli gəlir. O mentallıqdan da irəli gəlir. Yani ola bilsin ki, tutaq ki, o patriarxal düşüncəli insanların indi də fikrində odur ki, yani ki, kadını istiqamətləndirmək lazımdır. Qız uşağını tutaq ki, taleyini, atası, anası, yani tez həll eləməlidir, vaxtında ərə verməlidir. Kim olacaq, olmayacaq söhbətə, yani ki, yani ikinci planda olanda eləyəndə filan. Qadın heç şübhəsiz ki, hürr olmalıdır, azad olmalıdır. Azad düşüncəli olmalıdır. Yani azad deyəndə, yani ki, mən onun müxtəlif çalarları var. Yani o çalarların deməli her hamısını nəzərə almıram. Bugün qadınlarımız azad deyirlər mi? Ümumiyyətlə. Yani içerisinde azad olanları da var ama azad olmayanları da var da. Yani bunları mən bəlkə elə boşanmaların daha çox səbəbi o daha çox azadlıq istəməkdədir. Yox, mənə elə gəlir ki, qarmoniya tapmamaqdadır. Yani bu qadın həyatında qarmoniya tapmalıdır. Tutaq ki, əgər onun ünsiyyətdə olduğu insan təbii ki, sevdiği insan, bunların bir-birinə bunlar uygun deyillərsə, deməli, onların xoşbaxtlığı uzun sürməyəcək. Ramiz bəy, bir bəyə necə qadın lazımdır? Gözəl yoxsa ağıllı? Həm gözəl, həm ağıllı. Gözəllik çox nisbi anlayışdır. Bəli. Ağıl daha konkretdir. Ağıl daha konkretdir. Gözəllik fərdə görə dəyişir. Kimi bəli, kim yəni, gözəllik haqqında fikirlər müxtəlif ola bilər. Yəni, ağıl əlbəttə ki. Ağıl. Sizin bir fikrinizi oxudum. Deyirsiniz ki, əgər mənə desələr ki, sən daha lazım deyilsən, qapını örtüb çıxıb gedərəm. Yəni, bu qədər mi asandı qapını örtüb çıxıb getmək və o deyənin kimliyi heç mi önəmli deyil? Birisi necədir? Yəni, reallıqlar və gerçəkliklər bəzən o cür düşünməyə vadar edir. Çünki ömrümün müəyyən anlarında, həyatımın müəyyən dövrlərində sən daha çox işləyirsən, birində daha az işləyirsən filan və o optimist olmayan vaxtlarında o fikirlər səni tutur, deyir ki, yəni, birdən mən lazım olmasam nəyini yerəm? Mən çıxıb gedərəm. Mən indi də o düşüncədəyim. Gedərsiniz, rahat gedərsiniz. Hər halda özümə qapanaram. Nədən qorxursuz? Təklikdən, tənhalıqdan. Ən qorxulu şey odur. Amma tənhalıq qorxulu olsa da tənhalıq eyni zamanda o tənhalığın içində adamlar var ki, özünə bir harmoniyada tapırlar. Mən tanıyıram o cür adamları. Tənha ola ola biləndə ki, o tənhalığın axırında görüş var. Nə bilim, evlatlarınla, yaxınlarınla, sevdiyin adamlarla falan. Onda o tənhalıq çəkilir kənara. Nəfsimizə sahib çıxa bilsək, nəfsimizə nə baş verər? Daha çox iş görə bilərik. Yəni, özünü az fikirləşən adam başqaları üçün daha çox şey eləyə bilir. Nəyə inanırsınız? Özümə.
özümə, yəni o mənada ki, bilirəm ki, ən çətin anımda ən doğru qərarı qəbul edə bilirəm. Deyirsiniz, mən ölümdən qorxmuram. Belə bir ifadə işlətmişsiniz. Ölüm nədir sizə görə? Ölümdən qorxmuram? Ölümdən qorxmayan adam var. Mənə gəlir ki, ölüm haqdır da. Ölüm haqdır. Yəni, mən elə bir yaşdayım ki, sağımdan, solumdan yaşıtlarım gedir bir-bir. Ölüm hər halda o düşünməyə daha çox vadar eləyən bir nəsnədir. Ki, mən gördüyüm işlərimlə nəyini bilmişəm? Məndən sonra mən qalacağım mı? Yəni, bu odur bu. Amma ruh var da, ruh yaşayır. Gedən adamların ruhları, yəni əziz adamların ruhları həmişə yanımdadır. Atamın, anamın, yaxın dostlarımın. Onlar yanımdadır. Sifarişlər olmadı bəstəkarlara. Bəstəkarlar sifariş gəlməyəndə bu nə yazsın, nə qazansın? Dırnaq arası müğənnilərdən kimsə gəlib desə ki, sizə mənim üçün bir musiqi yazın, mən ifa edim, amma onların istədiyi tərzdə. Bəli. Yazarsınızmı? Yox, pul... çünki yazmamışam. Sizə bəs pul lazım deyilmi o zaman? Niyə lazımdır? Savadlı olmaq olar, təhsili ola bilərsən. Ancaq sənin bacarığın yoxdursa, 50-50-dir. Kimə lazımdır o savad? 50-50-dir. O təhsil daha. Bəli, kimə lazımdır? Ola bilər ki, sən bu günləri mənim gözümə göstərdin ki, sən namaz qılansan, sən daxilində Allah sevgisini necə yaşadırsan, mən sənin hərəkətindən, sənin davranışından, həyat tərzindən mən bunu görməliyəm. Bəli.